Deyirsən ki, çox savadlı adammış. Cavanlıqda yəqin o da avammış. Cavanlıqda çıxarmışdı o adı. Çox bilmişdi, olmasa da savadlı. Həmişə tapırdı düzgün cavabı, çalışırdı almaq üçün savadı. Bir neçə uşaqla onu xülasə göndərdilər mədrəsəyə, tədrisə. Çox şey orada onlar üçün qəribə idi. Nəsrəddin də onlara bir örnəkdi. Görüb orada ilk dəfə minarəni dostları soruşdu. Bu nə deyək? Nəsrəddin bilmirdi doğru olanı, amma bildirmədi nadanlığını. Dedi, bunlar çox dərin bir quyudur. Kimsə bunu tərs çevirib, qurudur. Diqqətlə bax, sona can dinləməli. Sən axırda alarsan hədiyyəni. Yəni nəyi? Kim bilərsə bu xurcunumda nə var, sabah onun günü uğurlu olar. Göydən ot tökülür, laf cəhənnəmdir. Hələ bilmək olmaz, ona aləmdir. Yəni bu qal, o qadam da istidir. Başa düşün, cəhənnəmdən ismidir. Şaxtalı bir gündə qarlı bir yolla gedirdi ey sənə piyadam Allah. Donmuşdu ayağı, əlləri tamam. Fikrində bir şeydi, olsaydı hamam. Qızaydı bədəni, sümükləri həm, sonra da isti çay, olaydı məlhəm. Gəlib çatan kimi keçdi yuxarı, otaqda var idi böyük buxarı. Mollanın arzusu yalnız bir şeydi. Deyilən sözləri o eşitmirdi. Mollaya çatmırdı heç kimin sözü. Maşa ilə eşitdi elə hey közü. Ay molla, sən indi de bu millətə, nə edək? Nə yolla düşək biz cənnətə? Molla əllərini tutub alova dedi. Tələsməyin, bu işdə valla elə bir soyuqda düşsə qiyamət, heç də yaxşı deyil o sərin cənnət. O zaman olarsa belə qarlı qış, yaxşı olar, cəhənnəmlə sən barış. Əlinin biri çıxıb minarəyə, qışqırdı oradan əhaliyə. Deyirdi axşam hava qaralanda, mən quş olub, açacaqam qanat da. Hamı narahat idi olan işə. Böyük ki, edirdilər əndişə. Birdən adam axşam uçmaq istədi. Yerə düşüb öldü, yazıq xəstədir. Yalvardılar ki, bəlkə enəsən. Dəli dedi, olmaz, sən öləsən. Yaxın gəlməyin mən aşağıdan, yoxsa açlaram qanad açmadan. Ağsaqqallar gəlib tapdı mollanı. Danışdılar ona orada olanı. Molla dedi, həll edərəm bu işi, gəlin gedək, buraxın bu təşvişi. Durub, çıxanda onlar çayxanadan, molla dedi, götürün iki çaydan. Gəlib durdu minarə qabağında, dedi, in aşağı öz ayağınla. Əgər düşməsən indi öz xoşuna, qaynar suyu mən tökərəm başına. Dəli dedi, yox, yox, eləm oğlu, mən inərəm, başa düşdüm sonunu. Molla üzünü tutub yığılanlara dedi, olacaqdı burada qanqara. Ağlı söz olmaz dəli beynində. Dəli ilə danışın öz dilində. Üstad, bu gün təklifin nədir bizə? Xoş əhval ruhiyyə hər birinizə. Onun yoldaşları təbəssüm, gülüş. Yetər ki buraya, göndərin gülüş.
Serialımızın devamını görmek isteyen şəxslər manatla bu kartda pul götürə bilərlər. Kömək edən hər bir şəxsin adı qeyd olunacaq. Kapital Bank Mastercard kart 54 04 08 52 38 95 1554. Nəsrəddin sevmirdi sabahsızlığı, pul xətrinə olan duabazlığı. Doğrudur, hərdən bir olurdu hərif, molla pulun alıb edirdi tərif. Amma allatmırdı avamın kasıbı, onsuz da boş idi onların qanı. Gəlmişdi yanına, yazıq birisi, dedi molla, sənə qalıb çarəsi, hər axşam evimə qaydan zaman ətrafda heç kim yox, qaranlıq dala. Qonşun iti mənə möhkəm hürür, ürəyim ağzımda sanki dönür. Deyirlər ki, bir dua var ərəbcə, onu oxuyanda itlər sakitcə quzu kimi olur. Durur dinmədən, öyrət mən onu bilim əzbərdən. Molla gülümsəyib dedi, ay mayma. Yaxşı olar götürəsən sən çomaq. İnanmıram sizin məhlədə itlər molla kimi ərəb dilini bilər. Bir gün çayxanada molla Nəsrəddin ağsaqqalla söhbət edirdi şirin. Bu zaman bir tacir varlı həyasız. Çox sərt kəsdi sözün o qanacaqsız. Dedi molla, məktub yaz sən tez bizə. Elə bu gün göndərəcəm tərbizə. Harda qaldın? Tərbizdə. Mənim Təbrizdə nə işim var? Xülasə, molla adamı sevmirdi qəti. Bilirdi ki, yoxdur onun qeyrəti. Ələ salıb yola salmaq üçün onu dedi, 50 qızım olacaq sonu. Tacir heyrət etdi. Onun sözünə, bir məktub nə imiş, sən gəl özünə. Molla dedi, asan bilmə bu işi, xəttimi oxuyan deyil hər kişi. Oxumaq üçün məktubu o şəhərdə 20 gün olmalıyam yəhərdə. Daha 20 gün geriyə yolum, günə bircə qızıl yol pulum. Karvansaray, yemək, pulu və s. Özün bu hesabda ki, çox mahir. Söylə, çoxmu dedim bu çətin işə? Niyə bu başımı salım mən işə? Tacir çox pərt oldu adam yanında. Molla haqlı idi öz hesabında. Anladı, deyəcək sözü yox ona. Suyu süzlərək getdi yoluna. Serialımızın davamını görmək istəyən şəxslər Rusiya rublu və ya başqa valyuta ilə +7 911 164 42 42 nömrəli telefona bağlı Sberbank və Mir kartlarına yardım üçün pul götürə bilərlər. Kömək edən hər bir şəxsin adı qeyd olunacaq. Vəssalam. Molla bir gün qazanmışdı mükafat. Aldı bazarda hər şeyi iki qat. Yükləyib ərzaqları boz eşyəyə davam etdi alış-veriş etməyə. Sonrakı istəyi paltar almaqdır. Belə fürsəti itirən axmaqdır. Girdi zəngin bir dükana ədəblə, hər cür paltar vardı yeni dəblə. Aldı molla bir neçə köynək, xalat, qiymətləri bir az etdi narahat. Turşutdu sifətin, verdi qiymətin, pozmaq istəmədi bu gün səhəti. Ən sonda papa dəydi gözünə, gözəl idi, söz yox idi xəzinə. Soruşdu ki, neçəyədir bu papa? Eşitdi qiyməti, oldu ağappaq.
Oxşarından 5 dəfə baha idi. Onun səbri kəsildi, daha indi. Dedi, qəribədir, an qiymətinə. Deşiksiz papağı satırsan niyə? Tacir mat-mat baxıb, dedi gülərək. Ay molla, papaqda deşik nə gəlir? Nəsrəddin cavabı verdi çox qəti. Tacirin pozuldu həmən övqəti. Sən deyən qiymətə alan eşəyin qulağı hardansa çıxmalı yəqin. bana, ustad, məyər Molla Nəsrəddinin dövründə bana mı? Aya, meymun varsa bana mı? Nəsrəddin şəhərdə yaşayan zaman həyəti kiçikdir, dar idi yaman. Əkin, biçin, tüm beş addım yeri göyərdi əkildi o bir təhəri. Amma eyvanına söz ola bilməz, yüksəkdə, kölgədə tay bilinməz. Ən isti günkülü günlərdə belə mollanın eyvanı sərindir yenə. Bir axşam eyvanda oturan molla gördü ki, bir tanış keçir o yolla. O adam yüklü bir dəvənin ipini çəkərək gedirdi, yorğun, çox çətin. Molla gördü ki, dəvənin yükü çoxdur. Fikirləşdi ki, bu işdə ziyan yoxdur. Dəvət edim bu adamı mən evə, bəlkə bir pay oldu yükdən elə. Salamlayıb bu adama gəl dedi. Sərinlənib evimdə dincəldi. Yolcu çox sevindi olan dəvətə, yolunu dəyişib döndü həyətə. Baxıb sola sağa soruşdu molla. Dəvəni bağlayım, hara nə yolla? Molla anladı, hara bağlasa da dəvə əkinləri verəcək badə. İndi peşman idi bu dəvətinə, dedi, bağla bu Nəsrəddinin dilinə. Kim bilərsə bu xurcunumda nə var, sabah onun günü uğurlu olar. Xəstələnmişdi arvad, diliyib ona imdad, yığılırdı qohumlar, hər gün gəlirdi onlar. Molla evə gələndə, arvadını görəndə, ağlayırdı doyunca, göz yaşı quruyunca. Bir dəfə qohumları görüb bu durumları, soruşdu bəs niyə sən, göz yaşını tökürsən. Şükür olsun Allaha, bugün sabah sağala. Durub özü gəzəcə, bəs ağlamaq nə demək? Molla dedi, nə bilim, bir anda olur ölüm. Əgər ölsə bəs onda, iş artar birə onda. Ağlamağa o zaman vaxtım olmaz bir can. Nə qədər ki bekaram, doyunca ağlayıram. Serialımızın davamını görmək istəyən şəxslər manatla bu kartda pul köçürə bilərlər. Kömək edən hər bir şəxsin adı qeyd olunacaq. Kapital Bank Mastercard kartı 54-04-08-52-38-95-15-54. Qonşuluqda bir xəsis tacir var. Yumurtadan, oyun qırxanlardandır. Gün ərzində ən çox dediyi sözlər, pulum yoxdur, bəs Allah nəyi gözlər? Nə vaxt olar mənim də biraz pulum? Varlansaydım, olardı nökər qulum. Molla Nəsrəddin bunu da bilirdi. Bir gün o tacirin arvadı gəldi. Kişi yaman xəstədir, işən gəldi. Qızdırmadan yanır.
Ama niyese hiç terlemir, tez sağalar terlese. 3 gündür çarpışır bir araç ile. Yemek ye bilmir, kalıp aç hele. Molla gülümsüyüp dedi, ay bacı, bu işin asandır indi elacı. Yemek meselesi evvel dolup, o yemek yemeyi kisesi dolup, terletmek için de siz o adamı, onun pul kisesi tez tapılmalı. Herleyin pulunu göz kabağında, yetti ter çıkacak onun canına. Serialımızın devamını görmek isteyen şəxslər Rusya rublu və ya başqa valyuta ilə +7 911 164 42 42 nömrəli telefona bağlı Sberbank və Mir kartlarına yardım üçün pul götürə bilərlər. Kömək edən hər bir şəxsin adı qeyd olunacaq. Vəssalam. Bir dəfə Nəsrəddin şəhərdə ikən eşşəyi oğurlandı lap səhər erkən. Günortaya qədər axtardı, lakin anladı bu işin ardı çox çətin. İtirib eşşəyi tapmaq ümidin kör peşman geriyə döndü Nəsrəddin. Piyada gedirdi o yorğun arğın. Yol üstü oturdu yanında arğın. Bu zaman bir adam, onun yerlisi, geldi oraya şam, yediler ikisi. Molla soruştu, kentte ne yenilik? O kəs dedi, yenilik eşitmelik. Molla dedi, yani danışmır heç ki, eşeğin itməyin inanmaq çətin. Kəndli dedi, yox, amolla, olmuyor. Bizim arvat bilməsə, onlar ayıb. Nəsrəddin şükür etdi. Dedi, nə yaxşı. Cəmaat bu işdə deyildir naşı. Əgər demirlər ki, eşyəyim itib, demək tapılacaq. Gəzməyə gedir. Ha, buradayım, elimlərdəyəm. Ha. Gəlirəm, gözlə metronun qabağında gəlirəm. Hə, yaxşı, yaxşı. Əziz izləyicilər, kanalımıza abunə olun və rəylərinizi yazmağı unutmayın. Davamını izləyin. Hamı yaxşı bilir, Molla Nəsrəddin borc verməyi xoşlamırdı çox kəskin. Amma necə olubsa bir nəfərə 15 gümüş verdi 2 həftəyə. Həftələr dönüb, aya keçdi, ötdü, aylar artdı, onlar da ili ötdü. Borc alandan yox idi bir səssəmir. Molla gedirdi evinə hərdən bir. Hər dəfə eyni cavab alırdı. Atam evdə yoxdur, dildə qalırdı. Bir gün yenə yolunu ora saldı, çox gözlədi, ta ki hava qaraldı. Molla göz qoyurdu qapı bacaya. O adam çıxırdı həyət bacaya. Yaxınlaşıb döydü qapını Molla. Yenə uşaq açdı dedi, valla! Atam evdə yoxdur, şəhərə gedir. Molla gözücü həyəti seyredib, gördü ki, ev sahibi gizlənərək pəncərədən boylanır oğrular tək. Dedi, bala, sən atana denəndə, hazırlaşsın o şəhərə gedəndə, özünü toplasın tam biçimində, başın unutmasın pəncərəsində.
Kim bilərsə bu kurcununda nə var, sabah onun günü uğurlu olar. Nəsrəddinin işi düşmüşdü dara, bircə adam vardı bu işdə çağır. Bu adam həm loğva, həm varlı idi. Hasarı hündürdü, qapı dəmirli. Molla 3-4 dəfə gəldi oraya. Ev sahibi çıxmadı heç araya. Nökəri hər dəfə qapı dalından deyirdi ki, evdə deyildi ağa. Molla bilirdi ki, adam evdədir. Əsəbləşib, axırda belə dedi. Heç evi yox. Axır o gün də gələr, dəmir qapının bizə işi düşər. Taxta qapı üzə açılmaz onda. Hesab tamam olar işin sonunda. Ötdü bir il, işlər düşdü qaydaya. Bu müddətdə o çıxmadı araya. Səs yayıldı, dəvət etmişdi əmir. Nəsrəddin də indi orada işləyir. Həmin varlı 3 gün sonra göründü, Mollala uzaqdan onu görürdü. Gizlənib, həyət qapısı dalında, qapı döyüləndə, dedi anında. Ağam evdə yoxdur, şəhərə gedir. Bu adam Mollanın səsini eşidib, heyrətləndi, bu nədir, amolla? Sən uşaq mı alladırsan bu yolla? Molla dedi, mən səndən öyrənmişəm, neyniyim, hələ nökər götürməmişəm. Mən kasıbam, gərək belə eləyəm, evin həm ağası, həm nökəri. Deyirlər, göymüş onun külfəti. Çatdıra bilmirmiş çörəyi, əti. Kasıbçılıq onları çox sıxırmış. Hərdən onlar hövsələdən çıxırmış. Mollalıqla pul qazanmaq çətindir. Sabadlılar çəkirdi, zillətindir. Bezib bu cür yaşayışdan Nəsrəddin şəhərdəki bir dostuna dedi dərdin. Dostu dedi, əmrin sarayında, gözətçilər dəstəsi alayında. Bir tanış var, bizə kömək edər. Hələ qoca deyilsən ki, o qədər. Biraz qəzəbli göstərərsən özünü, biraz ürəkli söyləyərsən sözünü. Deyər ki, cəngavərsən əzəldən. Bu iş olar, vəziyyəti düzəldən. Gətirdilər qərərgaha mollanı. Dedilər ki, əvvəlcə yoxlanmalı. Olmalıdır soyuqqanlı, ürəkli. Olmasa da adam dəmir biləkdir. Bağladılar mollanı bir ağaca, başladılar ona oxlar atmağa. Oxlar onun sağına və soluna, sancılırdı əbasının qoluna. Bir ikisi də dəydi papağına, dinməz dözdü sınaqlar qalmaq. Xoşuna gəldi qorxmazlığı əmrin, dedi, bu ikidə əba gətirin. Təzə papaq verin, lay oldu köhnə. Deməndən dilərsən daha indinə. Dedi, ömrü uzun olsun əmiri. Mənə bir də al paltarı gətir. Serialımızın davamını görmək istəyən şəxslər manatla bu kartda pul köçürə bilərlər. Kömək edən hər bir şəxsin adı qeyd olunacaq. Nəsrəddin sevirdi qısa cavabı. Deyirdi, az danışmaq savabdır. Sevmirdi qeybəti, boş danışığı. Hamıya deyirdi, sev barışığı. Mollanın qonşusu bir cavan oğlan evlənmişdi 3 ay, keçmişdi toydan. Xəbər gəldi, gəlinin oğlu oldu. Arvadlar mollanın evinə doldu. Başladılar uzun sürən qeybətə. Necə sığar bu, amillət qeyrətə? Bu işlərin axırı nə olacaq? Görəsən, uşağa nə ad qoyacaq? Gözə bilməyib, dilləndi uzaqdan.
9 ay, 3 ay edən uşaqdan daha nə gözləmək bu qədər yolu? Gələnə deyərlər, tələsən yolu. Molla bir zamanlar kətdə yaşardı. Bir adam var idi, çox sataşardı. Yetdiyinə yetib, yetmədiyinə daş atıb deyərdi, dəyməyin mənə. Qolu güclü, boynu yoğun, həyasız. Qonşuları incidirdi o qansız. Günlərin birində yazıq birini oğurlayıb aparmış dinləyi. Salıb həyətinə üzə qırmızı deyirmiş. Almışam satıb qarqı. Kim yaxın gələrsə, əngi nəzərəm. Şər atanı məhkəməyə çəkərəm. Gəldi kasıb, kəndi dedi, amolla. Mənim üçün hakimə ərzə yoxdur. İnəyimi oğurladı azimiş. Məhkəməyə sürüklüyür o iblis. Hələ məndən cərmə də istəyir. Sən şahid ol, inəyi geri gətir. Allah bilib, işin nə olduğun, kimin oğru, kimin doğru olduğun. Qərar verib, hər tərəfli köməyə durub getdi onunla məhkəməyə. Şuluq adam görmüşdü tədbirini, tanıyırdı hakimə dost dilini. Alıb işarəsin olmuşdu quduz, görən kimi hədələdi dələduz. Hakim qulaq asıb molla deyənə, dedi, söylə sübut varmı dediyinə, öz gözünlə görmüsən mi bu işi, yoxsa ki şərt atıb bu sərsəm kişi? Molla dedi, tanıyıram əzəldən. Dələduzun işidir bu, əminəm. Bu kişinin inəyini də taparıq, yoxlaya bilərsən, versən tapışırıq. Hakim coşdu, ay kişi, var mı ağlın, saqqalımdan uzundu öz saqqalım. Bilmirsən mi günahdır, ayıd olmaq, görmədiyin işlərə şahid olmaq? Məhkəməyə yığılan çox adam var, susub gözlədilər, burada nə olar? Hamı gözləyirdi, zilliyib bəbək, molla nə deyəcək? Geri gedəcək, molla dinlənməyib qarnını tutdu, ağzını doldurub havanı utdu, sonra sifətindən qırışlar atdı, qarnından əcaib bir səs çıxardı. Hakim dəli oldu. Tez bunu döyün. Molla dedi, nə oldu? Onu gördün. Hakim dedi, burada hamı eşitdi. Molla gülə-gülə irəli getdi. Demək verəcəksən cəza sən mənə. Eşitdiyim bircə səs səbəbinə. Hakim başa düşdü, indi birəşsə maymaqlığı düşəcək dilə dişə. Hökmü verdi inəyi qaytarmağa, dələduzu da zindana atmaq. Əziz izləyicilər, kanalımıza abunə olun, bərəklərinizi yazmağı unutmayın. Davamını izləyin.